Tovuz rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə zamanı 5 nəfər xəsarət alıb. Belə ki, VAZ-2106, VAZ-2107 və tır markalı maşınlara toqquşması nəticəsində Alaçol kənd sakinləri 1988-ci il təvəllüdlü Musayev Elvin İlqaroğlu, 1984-cü il təvəllüdlü Hüstəmova Sevinç İlqar qızı, 1957-ci il təvəllüdlü Tağıyeva Şamama Kərəm qızı, 1959-cu il təvəllüdlü Rızayeva Yelena Məcid qızı, 7 yaşlı Rüstəm və Aylin Adil qızı müxtəlif bədən xəsarətləri alıb. Yaralılar Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəsarət alan şəxslərdən Rüstəmovanın vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.